İnternette alışveriş etmək üçün kart əldə etmək istəyirsiniz, amma banka getmək və növbədə durmaq istəmirsiniz? Sərfəli şərtlərlə istehlak kreditini seçmək və sifariş etmək üçün rahat vasitə axtarırsınız? Qurduğunuz biznesinizin genişləndirilməsi üçün yeni hesab açmaq və ya biznes krediti əldə etmək istəyirsiniz, amma vaxtınız yoxdur? Bank Market və Bank ID vasitəsilə məsafədən bank məhsullarını seçin, sifariş edin və onları banka getmədən əldə edin. İstədiyiniz bank məhsulunu Bank Market portalından seçin və sifarişinizi banka göndərin. Bank ID ilə fərdi məlumatlarınızı müvafiq banka göndərin və video identifikasiyadan keçin. Bank ID ilə etdiyiniz müraciətinizin icrasını izləyin. Tələb olunan sənədləri məsafədən imzalayın və prosesi tam olaraq onlayn keçin. Bank ID ilə bank məhsullarını məsafədən rahatlıqla əldə edin.